Və mən keçid alım növbəti qonağımıza. Növbəti qonağımız isə təbii ki, biz elə uşaq problemlərindən danışmışkən, uşaqlardakı problemlərdən danışmışkən, məncə elə pediatr qonağımıza çox ehtiyacımız var. Artıq suallarınız da gəlib bizim Instagram səhifəmizə. 012-404-3115 bizim əlaqə nömrəmizdir. Övladlarınızda hər hansı bir problem varsa, sual varsa, buyurun, ünvanlayın. Və həmçinin Instagram səhifəmiz. Həkim alt xətt işi də aktivdir. Orada həkimə olan suallarınızı ünvanlaya bilərsiniz. Çünki bir çoxlarınızın güvəndiyi həkimindir, studiyamızın qonağıdır. Xətay Estetik Klinikasının həkim pediatrı doktor Kənan Qarayevi dəvət etmək istəyirəm. Buyurun, doktor. Salam, xoş gəlmişsiniz. Bilmirəm, oğlumun adı Kənandır. Yəni, sizi belə xüsusi simpatiyam var. Çox sağ olun. Və inşallah o da sizin kimi yaxşı, savadlı həkim olar. Bilmirəm, həkim olacaq, olmayacaq. Amma yenə də İnşallah. İnşallah, harada olursa olsun, uğurlu olsun. Ümumiyyətlə, Kənanlar uğurlu insanlar olur, fikir vermişəm. Və biz pediatriyadan danışdıq. Artıq suallar gəlib bizə, amma istəyirsiniz, biz başlayaq bu anaları çox narahat edən qəbizlik məsələsinə toxunaq. Bu mövzuda söhbətimizə başlayıq, daha sonra tamaşaçılarımızın suallarını ünvanlayım sizə. Buyurun. Bu mövzunu birinci təşəkkür edirəm hər kəsə, sizə də. Bu mövzunu seçməkdə məqsəd son zamanlar və davamlı şəkildə bu şikayətlərin qabarıq şəkildə ortaya çıxması nəticəsində bu mövzu haqqında istədim valideynlər canlı şəkildə məlumatlansınlar. Çünki bəlli yaşlarda yeni doğan zamanı, yeni 6 aya qədər, 6 aydan sonraki vaxtlarda və 1 yaşdan sonraki zamanlarda bəzən fərqli olaraq defekasiya haqqında qəbizlik adlandırırlar. İlkin olaraq qəbizlik deyəndə biz nəzər tuturuq. Bəlli vaxtlarda, zamanlarda təyin olunmuş defekasiya haqqının baş verməməsi, həmçinin də defekasiya haqqı zamanı ağrılı, daşlaşmış, bərk formada qalın xarici olması, defekasiya haqqının baş verməsini biz qəbizlik kimi qiymətləndirə bilərik. Tutaq ki, bir valideyn soruşur, doktor, uşağım yeni doğulub, artıq bir aylıqdır və yaxud da iki aylıqdır, gün aşırı defekasiya haqqı baş verir və yaxud da bir gün əri, sutqa ərzində 6 dəfə, 7 dəfə defekasiya haqqı baş verir, 3 gündən bir defekasiya haqqı baş verir. İlkin olaraq mən hansı yaş aylarda defekasiya haqqının necə olduğunu istəyirəm nəzərinizə çatdırım. İlkin olaraq yeni doğan dönəmində ilkin defekasiya haqqının 24 və yaxud da 48 saat ərzində baş verməsini biz ilk nəcis kütləsinin xarici olması mekonim adlandırırıq. Bəzən əgər 24 və yaxud da 48 saat ərzində bu gecikmə olarsa, biz artıq burada araşdırmalara keçirik. Niyə ilk defekasiya haqqı baş vermədi? Əgər normalda baş verirsə, sonraki zamanlarda ilk 6 ay ərzində bir dəfədə defekasiya haqqının baş verməsi, 7 dəfədə, 8 dəfədə olmağı biz normal qiymətləndiririk. Yəni, uşaq 7-8 dəfə böyük bayraq çıxırsa, ilk 6 ay ərzində belə ola bilər. Patologiya sayılmır. Xeyr, normal hal kimi qiymətləndirilir və bəzən valideynlər aşırı dərəcədə suallar verirlər ki, doktor, ishal oldu uşağım, niyə belə oldu? Ancaq biz ona dəfələrlə başa salmağa çalışırıq ki, bu normal haldır. Artıq 1 yaşına doğru gələndə defekasiya haqqının sayı azalmağa doğru gedir. Bu 1 dəfədə ola bilər, gün ərzində 3 dəfədə ola bilər, gün aşırı da ola bilər. 1 yaşdan böyük vaxtlarda isə yenə də gün ərzində 1-2 dəfə defekasiya haqqının baş verməsi, gün aşırı olması normaldır və 1 yaşdan böyük yaşlara doğru addımlayaraq, erkən yaş və böyük yaşlarda artıq bu qidalanmaya bağlı olaraq insan hansı tipdə qidalanırsa, o formada bağırsaqların peristaltikası və defekasiya haqqının baş verməsi reallaşa bilər. Aydındır. Və burada daha bir sual meydana gəlir. Yəni, burada ana südünə qidalanan və yaxud suni qidalarla qidalanan və yaxud bu qidadan digərinə keçəndə baş verən bu qəbizlik problemlərində bir fərq varmı? Yəni, burada nədəsə diqqətli olmalıdırlarmı valideynlər? Təbii ki, ana südü alan uşaqlarda qəbizlik halları, yəni bağırsağın normal işləməsi daha rahat şəkildə. İlkin olaraq belə deyək, uşaqlar dünyaya gələn zamanlar, doğuş əgər fizioloji doğuşla uşaqlar dünyaya gəlirlərsə, bu zaman bağırsaqda olan mikrofonların formallaşması normal halda baş verir. Əgər keysəriyyə əməliyyatının zamanı baş verirsə, ani bir uşaq qapalı mühitdən açıq bir mühitə çıxır. Burada bağırsağın bütün sistemi,
sistem olarak bədəndə ani bir dəyişiklik baş verir və süni doğuş, yəni kesəri əməliyyat zamanı baş verən uşaqlarda normal doğuşlu olan uşaqlar arasında biz müqayisə apardıqda daha çox kesəri əməliyyat keçirmiş uşaqlarda rast gəlinir və həmçində ana südü alan uşaqlarda bu problemlərin biz daha az rast gəldiyini görürük, amma süni qidalanma alan uşaqlarda daha çox rast gəlinir. Niyə? Çünki biz aldığımız süni qidalar inək südü əsasında hazırlanmış bir qidalardır. Bəzi uşaqlarda inək südünə qarşı bir allergik bir reaksiya müşahidə oluna bilir ki, bəzən bu qusma, issal, yəni çox hallarda isə özünü qəbirliklə göstərə bilir. Bəzən analar səhv olaraq əlavə qida, yəni simes dediyimiz qidaların verməklə yanaşı, ona inək südü də qoşurlar, uşaqlara verirlər və bu andan etibarən uşaqlarda qəbizlik, bağırsağın bir disfunksiyası, peristaltikasının zəifləməsi müşahidə olunur ki, aşırı südün yüklənməsi artıq orada qəbizliyin baş verməsinə şərait yaradır. Bu, allergik fon, yəni südün tərkibində olan proteinə qarşı bir allergik reaksiya kimi qiymətləndirilir. Aha, aydındır. Və tamaşaçılarımız sual ünvanlılır. Əziz tamaşaçılarımız, suallarınız varsa qonağımız Xətai Estetik Klinikasının həkim pediatr doktor Kənan Qarayevdir. 012-404-3115 bizim əlaqə nömrəmizdir. Həkim işi isə Instagram səhifəmizin ünvanıdır. Timus vəzisi haqqında məlumat istəyir tamaşaçılarımız. Açığı istəyərdim ki, siz bu suala cavab verəsiniz. Bu mövzuda Timus vəzi anaları çox narahat edən bir mövzudur. Mən qısa olaraq cavablandıracağım, çünki bu çox geniş bir mövzudur. Hər bir insanda, yenidə olmuş uşaqda, döş qəfəsinin arxasında çəngələ bənzər vəzi və yaxud da timus vəzi deyə adlandırılır. Görünüşü də bu formadadır və bu vəzi immun sistemə və bədəndə gedən proseslərin təmizlənməsində vahid şəkildə bütün daxili sekresiya vəzilərinin işlənməsi üçün funksiya daşıyan bir vəzidir. Böyük yaşlara çatan zamanlarda bu vəzi ölçüsü kiçilərək döş vəzinin arxasında rudiment formada qalır və fərqli olaraq müalicələr verilir timus vəzi ilə bağlı, o dərəcə olaraq qiymətləndirilir. Ancaq protokollar və elmi araşdırmalar, son ədəbiyyatlarda onu deyir ki, artıq timus vəzi ilə bağlı anaların narahat olmağına gərək yoxdur və əgər onun daha ciddi fəsadları endokrinolog tərəfindən qiymətləndirilərsə, uşağı tənəffüs çatmamazlığı, bronxları bir sıxan formada ölçüdə olarsa, orada bir müdaxiləyə ehtiyac olar. Yoxsa uşağında bir xırıltı oldu, bir nəfəs darlığı oldu və yaxud da uşağın vəziyyətini dəyişəndə uşaqda bir nəfəs gəlib getmə halları oldu. Timus vəzini əlaqələndirirlər. Baxırsan ki, bir ultrasəs müayənə də olubdur və bir çox perapartlar təyin olunubdur. Amma bunlara heç bir faydası yox. Hətta antihistamin terapiya, yəni allergik allergiyələyində olan perapartlar da timusun müalicəsində tətbiq olunur. Ancaq bu, normal olmayan bir hal kimi qiymətləndirilir. Aydındır. Nurlana xanım telefon xəttində. Nurlana xanım, hər vaxtınız xeyir olsun. Alo, Tutu xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Buyurun, sualınızı ünvanlayın. Mənim həkimə bir sualım var idi. Buyurun. Mənim iki qızım var, birinin 3 yaşı var, birinin 2 yaşı var. Allah sağ olasın. Onların ağızlarından səhər tezdən çox pis qoxular gəlir. Bilmək istəyərdim, bu nəyin əlamət ola bilər. Aydındır mı sual, doktor? Aydındır. Təşəkkür edirik zənginiz üçün, Nurlana xanım. Buyurun. İlkin olaraq, normal halda 2 yaşdan başlayaraq, süd dişlərinin %70-i başlayan dönəmdən sonra gün ərzində normalda 2 dəfə, minimum halda isə 1 dəfə, ən normal hallar isə axşam yatmamışdan öncə dişlər təmizlənməlidir. Bizim valideynlər uşaqlarına bunu təbliğ etməkdə bir az təmbəllik çəkirlər. Həmçində baxçılarda və məktəblərdə təbliğatla bağlı görünür ki, bir az zəiflik halları var ki, müraciət edən uşaqlarda bu şikayətlərlə ilkin olaraq dişləri düzgün qulluqdan gedir. Aşırı şokolad, şirniyyət yiyən uşaqlarda dişlərdə kariyesin daha sürətlə getməsi halında orada bir bakteriya formalaşır. Yəni, insanın ağız boşluğunda olan mikroflora ətraf mühitdə bəlkə də yoxdur. Yəni, orada qida və normal mikroflora qarışması halında kariyes inkişaf edir. Bu da ağız qoxusuna şərait yarada bilər. Bu, yəni, gigiyenik qaydalara əməl edilməyən hallarda olur. Ancaq qeyri-normal hallarda yuxarı tənəffüs yollarının xroniki xəstəliklərində, bu, burunda artıq ət deyirlər, boğazda artıq ət, yəni adenotonzillit xroniki proseslər zamanında da orada bir iltihabi proses davamlı şəkildə olur, qoxu verə bilər. Mədə bağırsaq sistemində olan hər hansı bir
parazitlər və yaxud da göbələk mənşəli xəstəliklər zamanı müşahidə oluna bilər. Bir tərəfli qidalanma zamanı artıq öt kisəsi daha yaxşı ifraz olunmaya zamanında artıq orada mədədə düşmüş qidanın gecikməsi müşahidə olunur. Mədəaltı vəz öt kisəsi və mədə şirəsi birlikdə bu qidanın həzmində iştirak edib ötürmədilər növbəti həzm yollarına. Bu hallar bir tərəfli qidalanda, düzgün qidalama halları olmayanda xanımın dediyi hallar müşahidə olunur. Aydındır. Əziz tamaşaçılarımız, sizin də suallarınız varsa, qonağımız Xətai Estetik Klinikasının pediatrı Dr. Kənan Qarayevdir. 012-404-3115 bizim əlaqə nömrəmizdir. Həkim işi isə Instagram səhifəmizin ünvanıdır və Instagrama gələn SMS-lərdən də səsləndirim. Yazıblar bizə ki, salam, mənim oğlum 1 yaş 6 aylıqdır. MGI hələ bitişməyib. Bəzi həkimlər deyirlər, 1 yaşına kimi bağlanmalı idi. Bir barmaqdan az açıqdır hələ. Kalsiyum preparatı verirəm. Başqa nə etməliyəm? Belə cavablandırıram mövzunu. 2 yaşına qədər, 1 yaş 6 ay, 18 ayına qədər böyük əmgək dediyimiz, yəni kiçik və böyük əmgək var. Yeni doğan dönəmindən başlayaraq 1-2 aya bu bağlı olur, bağlanmalıdır və yaxud da doğulan uşaqlarda kiçik əmgək bağlanır. Böyük əmgək isə dediyim vaxta kimi bağlanmalıdır. Və bəzən valideynlərə yanlış marifləndirmə, yanlış informasiyalar və yaxud da özlərinin araşdırmaları nəticəsində əldə etdiyi məlumatlara əsaslanaraq, əmgəyin ölçüsü, böyük əmgəyin ölçüsü kiçikdir, böyükdür, kəla daxili təzyiqlə əlaqələndirirlər, gələcəkdə inkişafın ləngiməsini əlaqələndirirlər, kortabil şəkildə kalsi və kalsi preparatları verirlər, D vitaminin dozasını düzgün tənzimləmirlər. Ancaq bunlar düzgün yanaşma deyil. Əgər hər hansı bir həkim tərəfindən qiymətləndirilir ki, əmgək ölçülərinin düzgün deyil, normal ölçüdə deyil, kiçik və yaxud da böyükdürsə, orada bir kəli beyin daxilində bir proseslərdən şübhə varsa, əlimizin altında şükür Allah ki, qiymətləndirmək üçün müayinələrimiz var. Ona qiymətləndirib, qanda bir kalsi, D vitamini vəziyyətini qiymətləndirib, sonra preparatları vermək lazımdır. Mən davamlı şəkildə görürəm ki, valideyn gəlir, uşaq 3 aylıq, 5 aylıq, artıq 2-3 etapda kalsi preparatı alıbdır. Bu düzgün deyil. Sabah gələcəkdə hiperkalsiyemiya və hiperkalsiyemiya fonunda nə olur? İndi bizim mövzumuzda olan qəbizlik müşahidə olunur. Həmçinin də digər orqan və sistemlərdə geri dönməz proseslər baş verir. Ona görə də çox xahiş edirəm, hər hansı bir şübhə olan zamanı dərmanlara pul xərcləməkdənsə diaqnostika üstünlüyü vermək lazımdır. Laboratoriyaya başvuraraq kalsi D vitaminin vəziyyətini qiymətləndirib həqiqi formada defisit varsa vermək lazımdır. Bəli, D vitamini biz 1 yaşına qədər davamlı şəkildə veririk, amma kalsidən söhbət gedir. Həmçinin də bəzən yumurtanı qabığından istifadə edirlər. Yəni, bunlar düzgün olmayan addımlardır. Uşaq sürət edir. Həkim təyinatı olmadan istənilən halda? Bəli, təbii ki. Yəni, əlimizdə bir sənət, sübut olsun, onun üstündən biz dərmanları verək. Və hər bir dərmanda verilmə dozası, miqdarı var. Mən çox təəssüflənirəm ki, bu formada valideynlər bu işləri gerirlər və əmgəyin ölçülərinə uyğun olaraq da orada kələ daxili təzyiq olmasını, kələ daxili hipertenziya olmağını demək olmaz. Mən görürəm, bir uşağı bəzən 3 resept təyin edirlər. O dərmanlar hamısını biz ləğv edirik, normal inkişafda gedir, heç bir problemlər də olmur. Ancaq ortada valideynlər mənəvi olaraq əziyyət çəkirlər. Mənəvi və maddi. Maddi uşaqlar həmçinin. Və biz qəbizlik mövzusuna qayıdaq, doktor. Bəli, bu normal bir quruluş idi. Biz döndük bu normal uşaqda olan yoğun bağırsağın, düz bağırsağın və esə bənzər keçən hissənin quruluşudur. O isə artıq qəbizlik müşahidə olunan və anadan gəlmə hallarda müşahidə olunan bir yoğun bağırsağın quruluşudur və bu davamlı şəkildə proseslər bu formada davam edəndə artıq nə olur uşaqlarda? Artıq bir az da bağırsağın normadan uzun olması və yaxud da genişlənməsi müşahidə olunur və valideynlər yanlış olaraq müdaxilələrə yol verirlər və qəbizliyin uzun müddət davam etməsi nəticəsində artıq düz bağırsaq nahiyyəsində ağrılar, çatlar müşahidə olunur. Bəzən də biz funksional qəbizlik kimi qiymətləndiririk. Artıq valideynlərin müdaxiləsi düzgün olmayan qidalar fonunda artıq həqiqi qəbizliyə və bu xroniki qəbizliyə gəlib keçə bilir və zaman-zaman düz bağırsaqda çatların, orada bir qanama hallarının və artıq babasil, gemaroy deyil bu xəstəliklər müşahidə olmasına biz hazırlıq dönəmi yaşayırıq. Ancaq bu halların baş verməməsi üçün düzgün qidalanmaya və düzgün müdaxilələrə, bəzən valideynlər qulaq çöpündən, sabunlardan istifadə edirlər. Bu düzgün deyil. Sabunun təsir nəticəsində bağırsağın aşağı hissəsində bir
nekrosal müşahidə oluna bilər, aşındıra bilər davamlı olaraq. Ona görə də vəziyyəti düzgün qiymətləndirib, ağız boşluğuna və yaxud düz bağırsaqla həkim tövsiyəsi olaraq preparatları verməkdə tövsiyə olunur. Bu bağırsağın bir quruluşudur və əsasən bizdə problemlər biz bu nahiyələrdə sigma hissədə müşahidə olunur. Görürsünüz, burada normadan uzundur. İndi belə pasientlər çoxdur. Sadəcə olaraq valideynlər rəyi olmadan biz canlı bir şeylər bura gətirə bilmirik. Və burada sigma hissədə genişlənmə və yaxud da normadan artıq uzanma halları müşahidə olunur. Artıq toplanır 1 həftə, 5 gün, 10 gün, hətta 2-3 həftəyə qədər nəcis kütləsi bağırsaq içərisində toplanır. Sonda artıq yüklənmə nəticəsində düz bağırsağı daşlaşmış, bərk formada defekasiya aktı baş verir. Artıq bu da düz bağırsaq hissəsini zədələyir. Görürsün, megakolum deyilən bir xəstə genişlənmə fonunda baş verir. Bu xəstəliklərin qeyri-cərrahi yolu müalicəsi var mı, doktor? Biz çalışırıq ki, mənim təcrübəmdə cərrahi əməliyyata gedən uşaq olmayıb, çox şükürlər olsun. Ancaq cərrahlara başvurulanda bəzən ilkin anda əməliyyatı tövsiyə edirlər. Ancaq əməliyyat həmişə, mən düşünürəm ki, həmişə bir problemin sonunda bir cərrahi müdaxilə var. Onu sona saxlamaq lazımdır. Ancaq təbii yollarla, əlimizdə olan təbii ki, kimyəvi maddələr istifadə etmədən, uşaqın sağlamlığına, digər orqanlara mənfi təsir göstərmədən biz normal qidalanma fonunda biz bu problemlərdən canımızı qurtara bilərik. Bunu biz rengin müayinəsi ilə mi müəyyən edirik? Bu da diagnostika. İlk olaraq biz düz bağırsağın bir barmaqla reflektor müayinəsini yerinə yetirib, biz düz bağırsağın da sfinkterin necə olduğunu dəyərləndiririk. Növbəti ergografiya deyilən düz bağırsaq, yoğun bağırsaq təmizlənir. Düz bağırsaq nahiyəsindən bari yer edilir və ergografiya film çəkdirir. Bir də biz kolonoskopiya edərək bunu dəyərləndirə bilərik. Çünki başqa xəstəliklərlə müqayisədə orada biz hətta patoloji nəticələrə də baş vura bilərik. Tövsiyəm nədir bu hallarda valideynlərə? Qidalamaya önəm versinlər. Son zamanlar inkişafla bağlı olaraq qeyri-düzgün qidalanmalar baş verir. Bax, nəyə diqqət yetirsinlər qidalanmada valideynlər? Buyurun. Baxın, mən özüm burada bəzi bir şeylər götürdüm ki, canlı şəkildə. Bəzən deyirik, deyəndə insan unutqan olur. Amma bəzən insanlarda göz yaddaşı daha yaxşı olduğu üçün mən belə bir özüm seçdim ki, bu görsünlər. Görürsünüz, burada bizim ölkəmizdə də çox faydalı. Bunun həm hazır, həm quru formasında olan əncirdən istifadə edə bilərlər. Ümumiyyətlə, Məhəmməd Peyğəmbər də deyildi ki, əncir cənnətdən düşmüş bir meyvədir. Doğrudan bir çox xəstəliklərin yaranma riskini azaldır və xüsusilə də bu uşaqlarda bu problemlə mübarizədə faydalıdır. Bəzən biz bu dediyimiz qidalar normal uşağın qidalanmasına kömək edəndir. Əncirin quru və yaxud da bu formasını, valideynlər deyə bilər ki, quru formanı necə eləyək, onu xırda-xırda doğrayaraq. Sıyıqlara əlavə edə bilərsiniz. Sıyıqlara, yoğurtlara, yəni qatığa biz əlavə edərək, qatığa, yoğurt yox, qatığa əlavə edərək biz uşaqlara qidalandıra bilərik. Bu gördüyümüz təbii, lifli qidalar, biz bu qidaları verməklə uşaqlara biz onun bağırsaq peristaltikasını sürətləndirə bilərik. Belə bir deyim var, bağırsağımızın normal işləməsini istəyirik ki, istəsə heyvani mənşəli qidalara üstünlük verməliyik. Bu da bizim saydığımız qidalardır. Çünki bu qidalar bağırsağı hərəkətə gətirərək, onların tərkibində olan mikroelementlər, vitaminlər, maddələr bağırsağa sorularaq xaric olurlar və bağırsağı bir hərəkətli gətirirlər. Burada da həmçinin bu qidalardan üstünlük verməmizdə fayda var. Yulaf çox faydalı qidadır. Valideynlər bunu bəzən tanımırlar. Yulafı verməyə qorxurlar ki, ay, aman, uşağımın qanı azalacaq. Bilməm, kalsiyum defisiti yaradır. Mən yanlış bir düşüncədir. Qədərində və düzgün miqdarda verdiyiniz zaman heç bir problem yaşanmır. Təbii ki, bunun yerinə bir də görürsünüz ki, analar un qovurması hazırlayıb uşaqlara verirlər. Bu bir tərəfli kökəlmə, piylənmə halı müşahidə olunur. Gələcəkdə artıq başqa problemlərə baş qaldırır aşağı ətraflarda və ikincili problemlər, piylənmə halları baş verir. Həmçinin bu canlı Allahın verdiyi nemətlərdən istifadə etmələri tövsiyə olunur. Və təbii qidalara üstünlük verir. Təbii qidalar, burada əsasən lifli qidalardan söhbət gedəndə gördüyümüz qidalar, həmçinin Gerkules, yəni yulaf biz ona deyirik. Analar Gerkules deyirəm ki, analar bilsinlər. Çünki o adda tanıyırlar. Yulaf deyəndə bilmirlər adətən. Onlar qarabaşaq qarşalarından hazırlayıb uşaqlara versinlər. Belə səbzəli qidalar hazırlayıb uşaqlara versinlər. Paxlallar, ümumiyyətlə, həftədə 2 dəfə olmalıdır. Bu mövzunu mən həm də niyə seçdim? Sizin də sahəniz. Mənə yaxın olsun. Bəli, bəli, bərabər şəkildə
şekilde biz tövsiyelerimizi verir. İnanırsınız, müraciət edən 10 uşaqdan 3-ündə biz bu problemlerle üzləşirik. Ve daha çok funksional olur. Funksional olur. Hı-hı. Bir tərəfli qidalanma fonu olur. Bu qidaları yiyen uşaqda təbii ki, qəbizlik müşahidə olunacaq. Baxın, bu qidaları... Bunlara biz belə bir xətt çəkirik. Bunlar mütləq, olmaz. Mütləq. Təbii ki, yəni, kafeinli, karbohidratlı, şəkərli qidaların aşırı qəbulu bir tərəfli qidalanmadır. İndi də uşaqlara bu qidalara daha çox üstün verirlər, üstünlük verirlər və bu da bağırsaqın peristaltikanın zəifləməsinə, həmçində daha ciddi fəsadlara yol açır, həmçində bu qidaların 5 yaşına kimi uşaqlara şokolad verilməni tövsiyə etmirik. 5 yaşına kimi uşaqlara şokolad vermirik, əziz valideynlər. Bəli, bəzən valideyn deyər ki, bəs onda uşağım 6 yaşında, 7 yaşında bilməyəcək şokolad nə deməkdir. O bilməsin. Həftənin müəyyən günləri biz bil göstərməliyik, yedirtməliyik. Həftənin 2 günü tövsiyə edirik. Hı-hı. Amma davamlı şəkildə günün bütün saatları uşağım az qalmasın, heç olmasa mədəsindən də düşsün, şokoladı vermək Doktor, olmaz. Bu ailə münaqişələrinə gətirib Təbii. Çıxardır. Mənim övladım mənlə gəzintiyə getməkdən imtina edir. Çünki mən onun istədiklərini almıram. Daha çox atası ilə gedir. Məhz bunlara görə. Bəli. Biz valideynin ən böyük səhvi ondadır ki, biz uşaqlarımızı belə şeylərlə mükafatlandırırıq. Çox təəssüf. Çox təəssüf olsun. Hələ bunu dəyişdirə bilmirik. İnşallah mən düşünürəm ki, zaman-zaman düzələcək. Yəni aşırı dərəcədə bu qidaları və şokoladı alan uşaqlarda bir hərəkətlilik. Çünki şokoladın tərkibi siz bilirsiniz ki, necə təsirlər var. Sonra da uşağa hiperaktiv diaqnozu qoyurlar, ağır nevroloji dərmanlar və yaxud da psixoloji mərkəzlərdə qalırlar uşaqlar. Valideynlər də maddi əziyyət çəkir. Ancaq düzgün qidalanma fonunda heç bir problem olmur. Nə oldu bu uşaq hamiləliyi? Ana düzgün keçirdi, normal dünyaya gəldi, hər şey yaxşı idi. 2-3 yaşından sonra uşaqda hiperaktivlik baş verdi. Amma belə düzgün bir qiymətləndirmə deyil. Yəni qidalarımızı düzəltməklə Təbii ki, bu qidalarla yanaşı düz tövsiyə edirsiniz. Su. Su, maye qəbul etməlidirlər. Nə qədər maye qəbul etməlidir uşaqlar? Məsəl üçün, 6 ayına qədər ehtiyacı yoxdur. 6 aydan sonraki dönəmlərdə biz saydığımız qidaları kaşa formasında verməklə uşaqlara biz... Sıyıq. Yəni, sıyıqları daha sulu mu etsinlər? Belə edirik. Sıyıqları normal formada etsinlər. Sadəcə olaraq onların miqdarlarına önəm versinlər. 6 aydan böyük dönəmlərdə gündə 1 stakandan başlayaraq bunu gün ərzində 400-500 milliyə qədər mayını 1 yaşına qədər artırmaq. 1 yaşından böyük yaşlarda isə bunu 1 litr, 1,5 litrə yay ayla, qış aylarında, yay aylarında isə daha artıq miqdarda vermək lazımdır. Təbii ki, mayını verən zamanda uşaq aldı mayını xaric eləməsinə də biz fikir verməliyik. Aldığı qədər xaric etməsinə fikir verməliyik. Təbii ki, burada bir nəzərinizə bir şey çatdırım. Biz aldığımız zülal, yağ, karbohidratlar və su. Düz bağırsaq hissəsində zülal və yağ, karbohidratlar mənimsənilir. Su hissəsi isə ancaq düz bağırsaq hissəsində mənimsənilir. Bəzən qeyri-düzgün qidalanma fonunda həmin aldığımız maye gəlib yoğun bağırsaq və isə bənzər hissəyə çatmayanda orada da nəcisin quruluğu müşahidə olunur ki, bu da yenə deyirəm, funksional bir qəbizliyin gələcəkdə həqiqi və xroniki qəbizliyin baş qaldırmasına şərait yaradır. Bəzən valideynlər süd sevirlər, aşırı süd verirlər. Süd aşırı dərəcədə biraz öncə dediyim kimi hemoqlobin düşüklüyünə şərait yaradır. Aşırı südün qəbulu dəmir mənimsəməsinə bəli, həmçinin də artıq allergik fonla yanaşı qəbizliyə də yol açan bir haldır. Ümumiyyətlə uşaqlara inək südü, keçi südü bunları vermək olar mı? Yoxsa çünki bəziləri deyir ki, qoy təbii olsun, suni qida verməyim, inək südü verim, keçi südü verim. Siz buna necə baxırsınız? Nə dərəcədə düzgündür? Ana südü yaxın ən yaxın südümüz keçi südüdür. Bəli, onu biz verə bilərik. Tərkibcə və antiallergik nöqteyi nəzərdən. Ancaq inək südü verilə bilər, icazə var. Əgər uşaqda onu qəbul edən zamanı başqa problemlər allergik və, bəli, bir problemlər baş qaldırmırsa, həmçinin də aşırı dərəcədə verməyə ehtiyac yoxdur. Bəzən görsən ki, bir yaşlı uşağa gündə 2 stakan süd verirlər. Olmaz belə bir şey. Yəni onun da bəlli dozalarını sizi kimi dietoloqla və yaxud da pediatrlarla məsləhətləşərək vermək lazımdır. Meyvələri qabıqlı formada vermək lazımdır. Bananı bəzən ancaq banan uşaqlara çox yüklüdür. Bəli, banan da lifli qidadır. Bağırsağın peristaltikasını düzəldə bilər. Ancaq onun hansı zamanlarda, hansı formada verməsini də məsləhət almaları lazımdır. Bəzən meyvələri püre formasında verirlər. Bu da almanı biz qabıqla verəndə bağırsağı hərəkətə gətirər. Ancaq onu püre formasında verəndə siz bildiyiniz kimi qəbizlik yaradar. Valideynlər bəzən burada da yanlış qərarlar qəbul edir. Yəni lifləri ilə bərabər. Bəli, aydındır. Mən sizə təşəkkür edirəm. Çox
Bizim bir xahişim olacaq. Instagram səhifəmizə çox suallar gəlib. Mən xahiş edirəm onları ya asistentiniz sizdən soruşub cavab yazsın. Çünki hər bir tamaşaçımız bizim üçün önəmli və dəyərlidir. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Sizlərlə isə sağ olaşdırıq əziz tamaşaçılarımız. Sizə uğurlu bir həftə arzu edirəm. Amma sağlamlığımızı sağlam ikən qoruyaq. Çünki həyatda heç nə və heç vaxt bizim sağlamlığımızdan daha vacib ola bilməz. Salamat qalın.